Efirdə gündəlik verilişidir, studiyada Bəxtiyar Əsənovdur. 31 dekabr Azərbaycan xalqının tarixində ən yadda qalan, ən şərəfli günlərdən biri dünya Azərbaycanlılarının həmrəyli günüdür. Bu bayramın başlıca qayəsini Azərbaycan dövlətçiliyi xalqımızın milli mənəvi dəyərlərinə hörmət, Azərbaycan xalqına mənsubluq, vətənə bağlılıq hissləri və ideyalar təşkil edir. Dünya Azərbaycanlılarının həmrəyli günü bayramı dünyanın 70-dən çox ölkəsində Azərbaycanlılar tərəfindən qeyd olunur. Həmrəyli günü Azərbaycan diasporu üçün ən mühüm bayrama çevrilib. İndi həmrəyli günü hətta milliyyətçə Azərbaycanlı olmayıb, lakin Azərbaycanda doğulub böyümüş Azərbaycan əsirli diaspor nümayəndələri də qeyd edirlər. Studiyamıza bağlantıda diasporla iş üzrə Dövlət Komitəsinin təbliğat, informasiya və analitik təhlil şöbəsinin müdiri Vəsilə Vahid qızı ilə söhbət edəcəyik. Vəsilə xanım, hər vaxtınız xeyir. Salam. Salam. Vəsilə xanım, dünya Azərbaycanlılarının həmrəyli günü xaricdə soydaşlarımız tərəfindən necə qeyd olunur və diasporla iş üzrə Dövlət Komitəsi bu cür tədbirlərin keçirilməsinə nə kimi dəstək verir? Artık son illər belə bir ənənə yaranıb, dünya Azərbaycanlıları həmrəyli gününü daha çox insanlar, daha çox soydaşımızla qeyd edir və buna görə də məsələn bu il 500 nəfərin qatıldığı video konferans keçirildi. Ən yaxşı yollardan biri bu cür video konferansların keçirilməsidir və 500 soydaşımızın, 60-dan çox ölkədən 500 soydaşımızın belə bir konferansa qatılması, öz fikirlərini bildirməsi onların həmrəyliyini daha çox nümayiş etdirir və daha bariz nümunəsidir. Son illər belə bir video konferans keçirilir. Orada həm diasporla iş üzrə Dövlət Komitəsinin bizim birliyimizlə bağlı mövqeyi, fikirləri, Azərbaycanın diaspor siyasəti ilə bağlı mövqeyi, fikirləri səslənir. Eyni zamanda soydaşlarımız müxtəlif video materiallar təqdim edirlər, öz birliklərini nümayiş etdirirlər. Yəni bu və bunun kimi formalardan istifadə olunur. Amma ümumiyyətlə Azərbaycanlıların son illər birliyinin bir daha yüksək bir mərkəzini görürük, daha yüksək yerlərə olduğunu görürük və buna gətirən amillərlə bağlı danışmaq istəyərdim. Bilirik ki, bir millətin ən böyük silahı, zənginliyi onun birliyidir. Bəli. Ən mühüm amil xaricdə yaşayan Azərbaycanlıların birləşməsidir. Bu birləşmə həm onların özlərinin həyatına, fəaliyyətinə ciddi təsir edir, həm də dövlətimizdən sonsuz sədaqətlərinin nümayişinə çevrilir. Bu birliğin yaranmasına və bu birliğin göstəricisinin ən böyük amillərindən biri Şuşada Dünya Azərbaycanlılarının 5-ci qurultayının keçirilməsi oldu. Doğrudur. Resulsə aprel ayında belə bir qurultay keçirildi və həmin qurultayda yüzlərlə soydaşımız iştirak etdi. Bundan başqa diaspor gənclərinin 3-cü yay düşərgəsi keçirildi. 3-cü yay düşərgəsi də Şuşa şəhərində keçirildi. Orada da 50-dən çox ölkədən 100-dən çox Azərbaycanlı iştirak edirdi və həmin Azərbaycanlılar arasında həm qurultayda, həm düşərgədə müxtəlif ölkələrdə yaşayan soydaşlarımız var idi, Azərbaycana dost münasibəti bəsləyən xalqların nümayəndələri var idi. Eyni zamanda mühüm amillərdən biri Azərbaycanın tanınmış əsrlərinin nümayəndələrinin dəvət olunması idi, şəhid ailələri ilə görüşlərin keçirilməsi idi, qazilərimizlə görüşlərin keçirilməsi idi. Bütün bunlar Azərbaycanlıların həm birliyi nümayiş etdirir, həm bundan sonraki birliyinə ciddi təkan verir. Mən eyni zamanda bəzi layihələri qeyd etmək istəyirəm ki, həmin layihələrdə Azərbaycan diasporunun fəallığının hansı səviyyədə olmasını və hansı hədəflərə doğru getdiyini müəyyən edir. Burada birincisi Dünya Azərbaycanlı Elm Xadimlərinin görüşüdür. Yaxınlarda İstanbulda Dünya Azərbaycanlı Elm Xadimlərinin görüşü keçirildi və Dünya Azərbaycanlı Elm Xadimlərinin forumuna hazırlıq prosesi oldu bu. Dünyanın müxtəlif ölkələrindən Azərbaycanlı alimlər gəldilər. Eyni zamanda bəzi ölkələrdən də onlayn formada alimlər həmin konferansa qoşuldular və müzakirələr apardılar ki, Azərbaycanda təhsilin, elmin inkişafına hansı töhfələri verə bilərlər. Yaxın vaxtlarda, yəqin ki, növbəti ildə Dünya Azərbaycanlı Elm Xadimlərinin forumu keçiriləcək və orada müəyyən sənədlərin qəbul olunması Azərbaycan elminə təhsilinə yəqin ki, öz töhfəsini verəcək. Eyni zamanda yaxın günlərdə diaspor məsələlərinə məsul dövlət qurumları rəhbərlərinin beynəlxalq Bakı Şuşa forumu keçirildi. Bu da çox mühüm hadisələrdən biridir və Türk Dövlətləri Təşkilatının tərəfdaşlığı ilə eyni zamanda diasporlar işində dövlət komitəsinin təşkilatçılığı ilə təşəbbüsü və dəstəyi ilə keçirildi. Bakıda və Şuşada belə bir görüşün keçirilməsi də ümumiyyətlə, türk dilli ölkələrin diasporları arasında əlaqələrin inkişafına düşündüyü ki, çox ciddi faydalarını verəcək. Orada müxtəlif mühüm sənədlər qəbul olundu, eyni zamanda vacib mövzular müzakirə olundu.
ən vacib məqamlardan biri Azərbaycan evlərinin sayının artmasıdır dünyada. 2022-ci ildə artıq dünyadakı Azərbaycan evlərinin sayı 19-a gəlib çatıb. Azərbaycanlıların birləşməsinə təsir edən mühüm amillərdən biri Azərbaycan evlərində, biri koordinasiya şuralarında, birisi ki, dünyanın müxtəlif yerlərində Azərbaycanlıların koordinasiya şuraları fəaliyyət göstərir və bu fəaliyyətin mərkəzləşməsinə çox ciddi təsir edir. Eyni zamanda xarici ölkələrdəki həftə sonu məktəblərini adını çəkmək istəyirəm. Bilirsiniz ki, yəqin ki, mətbuatdan məlumatlısınız ki, Azərbaycan prezidenti Şuşada keçirilən dünya Azərbaycanlıların 5-ci qurultayında öz tövsiyələrini verdi. Həmin tövsiyələr içərisində həm həftə sonu məktəblərinin sayının artırılması, o məktəblərin fəaliyyəti ilə bağlı qeydlər var idi. Eyni zamanda Azərbaycanlıların öz tarixini, mədəniyyətini bilməsi ilə bağlı tövsiyələr var idi. Məhz həftə sonu məktəbləri, eyni zamanda Mehriban xanımın təşəbbüsü ilə xarici ölkələrdə açılan Qarabağ adlı Azərbaycan məktəbləri məhz bu tövsiyələrin həyata keçirilməsinə çox ciddi təsir edir. Həm birliyə gətirib çıxarır, həm insanlarımız öz tarixini, mədəniyyətini öyrənir, dilini öyrənir. Xüsusilə bu layihələr yeni nəsil Azərbaycanlılara hesablanmış layihələrdir. Burada müxtəlif yaşlı uşaqlar gəlirlər həftə sonu məktəblərində, dilimizi, mədəniyyətimizi öyrənirlər, tədbirlər keçirirlər və diasporla üç üzrə dövlət komitəsi də həmin məktəblər üçün xüsusi dəstək hazırlayıb. Təhsil Nazirliyi ilə birlikdə bizim xaricdəki uşaqlarımızı yeni nəsil Azərbaycan dilini, tarixini, mədəniyyətini məhz onlar üçün hazırlanmış xüsusi dəstəkdən öyrənirlər. Bizim əgər vaxtımız varsa, mən bəzi başqa əlbət. Haqqında da istəyərdim məlumat verəm. Məsələn, diasporla üç üzrə dövlət komitəsinin belə bir proqramı var. Beyin qazanma proqramı. Bu da xarici ölkələrdəki Azərbaycanlı alimlərin, professorların, eyni zamanda dünyanın tanınmış universitetlərində çalışan alimlərimizin Azərbaycana dəvət olunmasıdır ki, biz onların beynindən necə istifadə edək, yəni beyinlərinin necə qazanaq. Bizim layihələrdən biri budur. Qeyd elədiyim kimi bayaq yaşlı gənclərinin yay düşərgələri ki, üçüncü yay düşərgəsi keçirildi. Bundan başqa mühüm bir layihə var, maraqlı və mühüm layihələrdən biri də diaspor gənclərinin iştirak etdiyi bir işlə gəl bir layihəsidir. Bir Azərbaycanlı gənc xaricdən Azərbaycana gəlir, bir həftə ərzində də özü ilə bir xaricini gətirir. Həm özü məlumatlanır, həm xarici məlumatlanır və hər bir insan informasiya daşıyıb çıxır. Onlar Azərbaycanla bağlı, Qarabağla bağlı, ermənilərin Qarabağdakı törətdikləri talanla bağlı məlumatları alırlar və həmin cəbiyyətə çatdırırlar. Başqa bir layihə liderliyin inkişafı proqramıdır. Bu proqrama görə də xarici ölkələrdə müəyyən mərtəbələrə gəlib çatmış Azərbaycanlılar. Yəni, hansısa bir sahədə ən yüksək nöqtəyə gəlib çatmış Azərbaycanlılar Azərbaycana dəvət olunur. Azərbaycanın dövlət hökumət nümayəndələri ilə görüşür və informasiyanı birinci şəxslərdən, itibarlı mənbələrdən almaq imkanları olur. Bu da Azərbaycanla bağlı məlumatların yayılmasında və həqiqi məlumatların yayılmasında çox ciddi rol oynayır. Bəhsa xanım, siz demək olar ki, mənim verəcəyim bütün sualları cavablandırdınız və sonda bilmək istərdim ki, gələn il bildiyiniz kimi Heydər Əliyev ilidir və bununla bağlı nə kimi tədbirlərin keçirilməsi nəzərdə tutulur? Həm Heydər Əliyev ili ilə bağlı, həm də Şuşanın Türk dünyasının mədəniyyət paytaxtı elan olunması ilə bağlı Azərbaycan diasporunun, eyni zamanda diasporla iş üzrə dövlət komitəsinin böyük planları var, böyük tədbirlər planı var və həmin tədbirlər planı Nazirlər Kabinetində təsdiq olunduqdan sonra artıq fəaliyyətə başlayacağıq yanvarın birindən. Qeyd elədiyim kimi həm koordinasiya şuraları, həm Azərbaycan illəri, həftə sonu məktəbləri, diaspor təşkilatları, eyni zamanda ayrı-ayrı diaspor fərdləri böyük layihələrin həyata keçirilməsində iştirak edəcək. Bu layihələr müxtəlif formada olacaq. Bunlar görüşlər olacaq, aksiyalar olacaq, video çarxların hazırlanmasıdır. Eyni zamanda bilirsiniz ki, ildə bir neçə dəfə xarici ölkələrdə yaşayan azərbaycanlıların, xarici ekspertlərin, jurnalistlərin, tarixçilərin Qarabağa səfərləri təşkil edilir, Şuşaya səfərləri təşkil edilir. Yenə də həmin proseslər davam edəcək. Bizim bu il həyata keçirdiyimiz layihələrdən biri Ağdam Universiteti ilə bərabər xarici ekspertlərin Azərbaycana dəvət olunması, eyni zamanda Qarabağa getməsidir ki, burada da Azərbaycanın tanıdılması informasiya müharibəsində diasporunda xarici ekspertlərin rolu məsələləri müzakirə olunurdu. Bu və bunun kimi proyektlər davam edəcək. Vəsilə xanım, ətraflı məlumatlara görə və vaxtınızı ayırıb studiyamıza bağlandığınız üçün təşəkkür edirəm. Çox sağ olun. Biz təşəkkür edirik. Təşəkkürlər.
Əziz dinləyicilər, həm söhbətim diasporla iş üzrə Dövlət Komitəsinin təbliğat, informasiya və analitik təhlil şöbəsi müdiri Vəsilə Vahidqızı Dünya Azərbaycanlılarının həmrəylik günü münasibəti ilə radiomuza danışdı. Biz də öz növbəmizdə 31 dekabr Dünya Azərbaycanlılarının həmrəylik günü münasibəti ilə dünyanın bütün yerlərində yaşayan soydaşlarımızı təbrik edir. Onlara hər bir sahədə uğurlar arzulayırıq. Radiomuzu dinləməyə davam edin, sağlıqla qalın.